adlarını kişi koyan binamuslar bunlara neler eləmiyibdilər. Mən bu xalqı barışmaz mübarizəyə çağırıram. Və İlham da necə bugün onun vaxtı var. Sabaha qədər əmirli verib hamısını dama yığmasa İlham Əliyevin özünün faciəsi hamıdan ağır olacaq. Mən Sevinç xanım 91-ci ildə Heydər Əliyevin üstünə yeriyib fit çalıb onu təhqir edənləri görmüşəm. İndi bugün İlham Əliyevə tərif deyənlər var. Allah'ın da olsun İlham Əliyevin bu azı yükü əylən kimi. Birinci onun üzünə gedib şahid edib onu təhqirləməsələr, mən heç atamın oğlu deyiləm. İlham Əliyevin bir faciəsi nədədir? İlham Əliyev bu xalqı tanımır. Çünki bu xalqın içində böyüməyibdir. 62-63-cü ildə anadan olub, ancaq düşmə yerə sınarsan, o adam təsəvvürünə gətirmir ki, səhər süfrəsində ikra olmaya bilər. Nəinki çörək, ən naz neyməti olmaya bilər. Bu adam tamamilə təcrid olunmuş vəziyyətdə böyüyübdür, yetişibdir. Ona görə də onu 2 il bundan qabaq apardılar Gəncəyə, Gəncədə bunu bazara apardılar. Bazar bomboş, bir dənə xanımın qabağında 3-4 dənə nəsə varsa onu satır. Bu adam xalqı tanımış olsaydı, Azərbaycan xalqın içində böyümüş olsaydı, elə dönüb o böyründəki cəb başlığına, ağzına bir dənə şapalaq vurmalıydı. Hani bu cəmat, bazarı cəmat? Bunun belə şeydən xoşu gəlir. Özü də elə bilir ki, doğrudan xalq da bunu elə sevir. Deyir ki, Azərbaycanda neft gəlirləri, bütün gəlirlər ədalətli bölünür. Allah əkbər, Allah əkbər. Abi, belə şey olmaz axı. Deməli, buna səhərdən axşama kimi yalan informasiya verirlər. Təsəvvür edin də, siz o deputatlar var, sonra o nazirlər var. Yəqin ki, dünən yoxsa gün Milli Məclisdə siz qulaq astınız Əli Əsədova. Hörmətli Sevinç xanım, bu Əli Əsədov bir dəfə demək ki, mən başnadirəm, mənim funksiyalarım var. Mən özümün çiğnində düşəncəkdir. Möhtərəm, hörmətli prezidentin göstərişi ilə. Ay, göstəriş verməsə, sən işləməyəcəsən başnadir kimi. Bilmirəm, siz onun şəkilini görübsünüz də Heydər Əliyevin qəbrinin üstündə. Əylmək olur, amma bu adam o riyaziyyatda integral işarəsi, heylə əylifdir, o özü böyük ustalıqdır. Bu adamı o deputatların içində bir nəfər baxıb sual verməz ki, Əli Əsədov, prezidentin göstərişini elədin sağ ol. Bək, prezident sənə göstəriş verməsə, sən öz işin nədir başnadir kimi?